doğrudan da maraqlıdır və tamaşaçılarımıza da təşəkkür edirəm. Nə yazılılar deyil və nə oldu bu 8 övlad? Elə eyni sualı biz də veririk də. Hər halda qızlar da lazım olanda o qədər görmüşük ki, qızlar da atana atmır da. Yəni biləndə ki, ata yaxşıdır, atanın əməyini itirmirlər. Ən azından bir əlləri üzərində olur. Deməyinə baxmayın, bizə bəzi məlumatlar gəlir ki, qızların elə başları özlərinə qarışıb, hər halda meyilliliyi olsa dəstəklərini verərlər. Qızlarda günah biz axtara bilmərik. Biz bu, ata qayğısı görməyən insana ata demək düzgün deyil. Deməyə indi bu kişiyə ata. Mən demirəm. Sən öz şəxsi fikrindir. Sən şəxsi fikrindir. Mən deyirəm və istəyirəm də dayanıram. Sən şəxsi fikrindir. 8 uşağım. Həmən evlad, həmən evlad. Hə. Bağışlayın. Alın məni. Eşidirəm. Həmən bu danışan uşaq. 300 manat bu dəqiqə həmən bacısının 3 uşağı var. 3 ildir. Mebel alıb borcludur. Məni narahat edirlər. Onun yerini sən ödənmirsən ki? Bağışlayın, 3 ildə ödə də 300 manat nədir ki? Yuxarıdan danışırsan. Qazanıb ödəyəcəksən. Mağazində bir yerdə. Bağışla da bir də məğzi de mənə. Borc deyəcəklər. Yaxşı, ağsaqqal, qoy alım. Zar mənə. Bircə mağazından borc eləmiş 600-700 manat bir yerdə yemişik də bunu. Ödəmişəm, ödəmişəm, gəlib qalıb 300 manatda. Köməkli elə ödəyim. Ondan sonra gəlib burada Bakıda işlədiyiniz yerdə şəxsiyyətinizi qoyursunuz, nisiyə yiyib içib gəlirsiniz, qaçırsınız səliyana, həmən şəxsiyyətlə gəlib axtarırlar, tapırlar məni. Deyirəm, ay qardaş, mən sənin qurğunda olmuşam, oşağın qurğunda olmuşam. Yiyib içib, deyir, polisə verirəm, deyirəm, get, ver. Mən neyiniyim? Elə bizim faciəmiz oldu ki, atalar övlatlarını polisə yönəldilir. Ona görə də ata-bala münasibəti görürəm. Bəs neyim, yaxşı? Sən gəlib Bakıda çək-çəkib nisiyə qalmışsan. Oğlunu polisə verməz. Mən verirəm, yoxsa gələn adam verir. Başa düşürəm. Deməz, əhət görürsən ki, polisə verirsinlər. Hə? Aqsaqqaları yıx tərbiyələndir də. Elə bir şey olan ki, polisə yönət. Niyə? Mən yönətmirəm, o mağazinin yiyəsi. Hə? Siz axı deyirsiniz ki, verin polisə. Mən deyirəm, əkşi. Deyirəm ki, mən verirəm, polisə deyirəm. Sən də böyük kimi deyirsən, get ver. Mən nə deyim, çıxış yolu? Ata, nəsiyyəti belə olur. Nə deyim, çıxış yolu? Mənə pulum var. Çıxış yolu sən niyə hüquq mühafizə orqanlarında görürsən? Mənə pulum var, mən gedəm onun borcunu ödəyəm. Mən 50 qəpiyə bir mənə çıxış yolu da alınmıyor. Onu nə dünyaya gətirirdi? Bilirdin ki, bu dünyaya gəlir. Gəlmişəm, keçib gedib, nə da? Gəl, sualı belə qoyum. Sizcə. İndə biri dünyaya gəlir. Bəzən elə nisiyə yiyir, içir, sonra da borcuyası qapıya gəlir. Niyə? Özümə sual verir. Yox, niyə? Sənin oğlundur da, niyə? Mən bilmirəm, axı, mən onların oğlundur olmamışam. Niyə hələ mənim atamın qapısını döyüb? Bəli. Mənim atama deməyiblər ki, Zaurun 5 manat borcu var, gətir qaytar. Niyə? O öz günahlardı mən, niyə? Mən yanlarımda olmamışam başa. Çünki mənim atam deyib ki, mənim qapımı heç kim döyməz. Özgü çöl, kimsə qulaq asla. Mənim atam deyib ki, mənim qapımı heç kim sənə görə pis işin üçün gəlib döyməsin. Özvü çöldə, bayırda elə apar ki, mənim başıma aşağı salma. Və atam özünü həmişə elə aparıb ki, mən atama baxıb ondan, o mənə nümunə olub, ondan ibrət götürüb, özümü də o cür aparmışam. İndi bildiyim problem nədədir? Problem yenə səndədir. Mən bir də böyük qızım yaxınlığımdadır, yoldaşı xəstədandır, 4 uşaqla. 300 metr, 400 metrinə məndən aralıdır. Mən də istəmirəm o palçıqla, yağışla, qırğınla. Get gəl, get gəl. Gecə mənim pristupum tutur, skora çağırırlar, gəlir. Yaxşı, mən ölməliyəm, səhə gedim ölüm. Nəsə dəfə mən intihara mən cəhd eləmişəm. Fikirləşmişəm ki, adıma başqa söz deyəcəklər. Qızlarıma başqa söz deyərlər, oğlanlarıma başqa söz deyərlər. Onu fikirləşib mən saxlamışam. 5 gün bundan qaba bacım qızı mənim haima gəlir. Bilmirəm, sən atondan hansı dərəcədə fərqlisən iradə baxımından, düşüncə tərzi baxımından. Amma bir onu bilirəm ki, əgər sən özünü atondan fərqli görürsənsə, istəyir iradə baxımından, istəyir düşüncə baxımından, istəyir digər baxımlardan. Aton bil ki, iradəsi zəif adamdır, böyüklüyü bacarmır və xarakterdə zəif adamdır. Bacardığından, gücü çatandan eləyib, sizi böyüdüb. Bu günləri artıq 60 yaşı var. 60 yaşında məsəl üçün, adamlar var ki, hələ ailənin, belə deyək də, yükünü öz çiyinlərində daşıyır. Bu günləri adam yaşlılığını etiraf edir ki, bacarırsansa, sən əgər atondan özünü fərqli bilirsənsə, xarakterdə üstün bilirsənsə,
o atova sahib çıxmalısan, bu mənim fikrimdir. Yox, əgər deyirsənsə ki, yox, sahib çıxmayacağım, nə bilim, o vaxtı tayada yatırdı bizi, nə bilim, analığım belə elədi, bilmirəm, əmimgildə yatdıq və s. və ilaxı. Elə düşürsən, elə sənin də atondan heç bir fərqin yoxdur. Çox gələcəkdə də sənin övladların, inan ki, sənin atova qoyduğun hörmətdən artığını sənə qoymayacaq. Elmar qoşulsun, elə Elmarla danışarsınız siz hər halda. Elmar son olaraq dedi ki, gücüm çatandan, amma bu da bəllidir ki, olacaq, olmayacaq. Belə başa düşdüm ki, Zaur atasında günah görmür. Yox, başda günah təbii ki, atadadır. Amma misal üçün də elə hallar var ki, elə hallar var ki, mən orada yeri gəlsə deyərəm də ki, o atadan uzaqdır. Amma bu o hal deyil. Yəni, burada atanın xarakterci zəif olmağı, bu günləri atanın çarəsiz vəziyyətdə qalmağında artıq deyə bilmirəm ki, o atıya baxma. Məsələ bundadır. Yəni, o atanı apar dörd evladı ola-ola, dörd oğul atası ola-ola, apar qocalar evinə qoy. Atan küçədə ölsün. Atan bu günləri 50 qəpik çörəyə həsrət qalsın. Evlad çörəyindən isə hökmət çörəyindən yaxşı qalır. Məsələ budur. O evlad çörəyindən ilin qalır. Sən də biraz, burada gəlmişsən, deyirsən ki, evladlar mənə baxmır, mənə kömək ilə. Sonra deyirsən ki, evlad çörəyə yeməkdənsə hökmət çörəyə yemək yaxşıdır. Əvvəla sən qoca deyilsən. Qoca bizdə 65 yaşdan sonra sayılır. Gedib türmə qapısı açıb, gedib türməyə girib çörək istəyəsi döyürəm. Sənin biraz... Onu vaxtında düşünməlidir, nəhəsəm, rumkanı rumkaya bıraqda. Düşündüm, düşünmədim, indi belədir. Artıq gecdir, qatar gecdir. Gecdir olsa, gecdir olsa neynəməlidir? Neynəməlidir, dolandırmalıdır sənin övladın. 18 yaş oldu, qutardı, böyükdür qadrısı, müstəqildir. Baxa da bilər, baxmaya da bilər. 10 ildir Bakıdadır, bir özünün sərahat yarasında bir ev tiksin. O onun problemidir, sənin problemindən danır. Bir torbaq alsın da, özü bir evlənsin. Yaxsa at olsaydın, onu vaxtın yoxdurlaydın. Ən azı peşə məktəbinə qoyaydın. Aqarda, sərəsi 10 ildir, 15 ildir Bakıdadırlar. Bir çox torbaq alsınlar da. Mənə verməyiblər ki, alsınlar da. Sən əlindən qaçıb gəlib Bakıya. Ki, alıb... Vaxtında oxudardır onu peşə məktəbi. Qaçıb gəlib... Gedib maliyyər istəyərdi, bərbər istəyərdi. Alim mənim, qaçıb gəlib... Bir çox torbaq göstərsində. Övlad valideyindən xədərsiz qaçıb gəlib. Gəl, sualı bindi də belə qoyaq. 60 yaşım var. Bu günləri, bax, çarəs vəziyyətdə qalmışsan, iki işdə işləmişsən, iki dəfə arba dalmışsan, özümə nə gün ağlamışdın ki, 60 yaşında bu günləri övladların əlinə baxacaq vəziyyətə düşməyəsən, nə gün ağlamışsan özümə? O da sənin oğludur. Meyvə deyir, elə öz, nə bilim, ağacın dibinə düşərdə. Aydındır, Neymət müəllim, atada var mı günah? Var. Var. Mən bayaq da dedim, atada günah var. İndi mən baxıram ki, ata da biraz düz danışmır. Bu övlad deyil, vaxtında baxa bilməmsən, indi böyüyüblər. Sən oradan onu qarğış eləməyəm, mən çox soğum. Üzərinə baxsınlar da, borcu qalmasınlar. Bir dəqiqə, bu cəmaat istəyirsən, siz barışasınız. Bu günləri içkini də tərgizmişsən, ged axsaqqarlıq elə orada. Övladlar da görsün ki, o vaxt səhv eləyib, üz utanar, axır atalarsan. Nəhmət məlim, yaxınlaşmırlar mənə, mən necə axsaqqarlıq eləyim olaraq? Sən niyə o tonda danışırsan onlarla? Necə danışım bəs? Yalan danışırlar, adamı yandırır axı. Danışırsa da qoy bir danışsın da. Valideyn kimi mənə yandırır axı. Olmaz axı. 10 milyon xalq baxır, niyə yalan danışırlar valideynə? Sizə neçə milyon xalq baxır? Baxmır. Sənin qarşı şey... Nə nümunə kimi danışırsan? Bir dəqiqə. Mən atayım, sən elə görürsən. Neynəmirsən o evlatlara? Gələcək evlatlar üçün nümunə olsun ki, valideynə yaxşı baxsın. Neynəmirsən? Valideynə baxsınlar. Valideynə baxsınlar. Vaxtında baxaydı ki, sən gündə valideynə baxsın. Baxmamışam, indi zəhmət çək bax. Bayaq deyirsən ki, bayaq deyirsən bunun... Haradasa gedib vəsiqəsini qoyub, borcuları üstümək. Bəli, bəli. Amma ata var ki, övladından ötürü milyonlar qoyub, bilirsən. Ata var ki, bir dəqiqədə sən qoy, biz danışaq da. Ya övladı qoymursan, ya bizi. Ata var ki, mən şahidə olduğum işlərdən danışıram. Varın yoxun qoyub ki, oğlun bir saat içəri girməsin. Varın yoxun qoyub, oğlun davadan, nə bilim, hər birimiz problemə düşürük. Qoruyub. Hər şeyin satıb. Sən oğluğun bir dənə yemək yeyib də, səhv eləməsən, belə dedi. Vəsiyyəni götürüb o insanlar övladından ötürü üstüə gəlib. Sən necə atasan ki, onu qutarmamışsan. O
O oğul da utanardı ki, gör mənim yemək yemişəm, borclarım gedib atamın üstünə. Bir addım atardın da yəni. Əlbəttə. Verməyərdin, deyərdin mənlikdir. Yoxsa deyir ki, aqsaqqal. Verməyərdin, amma deyərdin mənlikdir. Amil müəllim, özə deyir, dedim, ged ver polisə. Bax, sən necə atarsan? Mən demədim, o həmən gələn şəxs tanımıram, masalıdan ərdəm. Ay, qurban olun, bayan, fərq eləmir, qardaş. Sən atarsan. Neynək müəllim, məni kimi burası agresiv insan deyil. Mən deyim sənə, qoy, mən deyim. Bayaq öz dilinlə dedin ki, gələnə dedim ki, verin polisə. Ata, bir dəqiqə. O dedi ki, o dedi ki, aqsaqqal bilib sənin yanıma gəlmişəm, nə məsləhət edirsən? Ya pulumu ver, ya gedib verəcəm polisə. Sən də dün mənim pulum yoxdur, ged ver polisə. Polisin işi arz edir, sən nə mənim pulum yoxdur. Başqa nə deyərdin? Düz eyləməmsən. Başqa deyərdin ki, qardaş, sən Allah... Yalvarıyam. Yox, deyərdim mənlikdir. Deyərdim mənlikdir, verməyərdim. Amma oğul da görərdi ki, atam bunu eləyir. Mən yalandan necə deyim, olmaya olmaya deyim ki, mənlikdir. Ay qardaş, başa düşmürsən. Bəlkə onu həbs eləsəkdən, nə eləyəcəkdən? Necə ata kimi yatasəkdən? O mebeli kim üçün götürüb? Bacım üçün, bacısı üçün. Üç dədə bu dəqiqə evladı var. Üç ildir, dörd ildir. Gözə görə qardaş ki, bacım üçün götürür. Ay, sağ ol. Sənin oğlun deməli fədakar qardaşdır ki, bacı üçün. Onu qardaş eləməli dördü, sən eləməli. Vermir, gündə-gündə zəng. Nəyə ziyan edirik? Gündə-gündə zəng edirik. Kim oğlu, hansı sənin ikinci arvatdan olan qızın üçün götürüb o mebeli? Xeyr, xeyr, öz bacısı üçün. Öz bacısı üçün, doğma bacısı üçün. Övladın görüb indi sənə qarşı şeyləsən, düz eyləmirsən. Yarımçığı niyə qoyursan, bəs yaxşı. Dörd ildir. Oğlunun ayda nə qədər gəlir bu? Mən nə bilim, özü işləyir. Təxminən necə hesab edirsin? Yox, necə hesab edirsin? Usta kim işləyir, fəhlə kim işləyir, mən nə bilim? Heç bilmirsən. Bilmirəm. Ay, sağ ol. Sənin oğlunun gəliri olsaydı, bu günləri yeməyə gedib o da səndə nisiyə alıb yeməzdi. Çoxdan olub, o da elə, o da 2020-ci ildə. 2020-ci ildə. Nisiyə alıb yeməzdiniz, amma bunun pulu olsaydı, ən azından... Ay qardaş, 2020-də onun 10 yaşı, 12 yaşı vardı. Yox, 2020-də nə 10 yaşı, 2023-ün bundan qabaq olur. Əslində, heç sənə... 2020, hə, çaşdım, 2020. Baxın, indi bir məsələyə qayıdacaq, bir zəng də olacaq, xanımı danışacaq. Qızımı qoşun, xayiş edirəm.